Ay, aa, ne olur? Bırakın! Aman almışam da 14 fevral da günü. Alanda urvatlı hediye aldın ha. Fener, ben sana bu 14 fevralda adam bilip hediye aldığım için senden çok çok özür dilerim. Ata, deyirəm bəlkə, mənə də biraz pul verəsən, mən də Nicatə hədiyə alım. Mən özüm bilirəm, kürəkənimə nə alır. Ta elə bir hədiyə almışam ki. Onun arabası var, gözəlmi gözəl. Dön, Badar Qarabağ. Qırmızı nədə almışam mənə? Dədəm deyir kör. O da Nicatudan ha, nə versən götürəcək. Mənə qürurum var, başa düşürsən? Başlayacağım, hay sərin o qürurundan. Ha, yaxşı, bilirəm də qürurdan başlayıb arada qutarasam. Yaxşı, qutar. Baş sponsor Bizon. Xüsusi sponsor Qardaşlar Mebel. Sponsorlar Senso Baby, uşaq bezləri. Astoria Qızıl Hamam. Sevir, sevmir. Şənbə günü 23:15-də Xəzərdə.